İllərin zavodu kimlərin şəxsi marağına görə bağlanır. Burada zavodda 814 nəfər çalışır. Hər birinin ailəsi, uşaqları, insanların çoxu banklərdə, kreditlərdə. Yəni bunların hamısını buradan bizi dağıtmaq istəyirlər. Əgər zavod sökülürsə, bunun bizə bir yer verməlidirlər. Yəni o yerdə yerləşdirməlidirlər. Bizi deyirlər ki, 5 nəfər ora, 10 nəfər bura, belə bölgülər olacaq. Bizim də yaşımızın elə bir dövrüdür ki, əksəriyyət insanların 55-60-ın üstündə insanların. Bizim dövlətimizin qoyduğu qanuna görə 65 yaş pensiya yaşımız olduğu halda 55 yaşdan sonra hamımız gözəl bilirik ki, iş tapmaq çox çətindir. Bəli. Bütün elanlara baxırsan 35 yaşın üstündə istəyirlər. Yəni işə bizim girməyimiz bu yaşdan sonra çox çətin bir vəziyyətdir. İkinci tərəfdən, əgər biz rentabelini işləmiriksə, neçə ədəd firmalar yaradıblar, şirkətlər yaradıblar. Bizim ərazimizdə gəmilərdə həmin şirkətlər işləyirlər. O şirkətin işçiləri hamısı zavoddan yüksək maaşa görə gedən insanlardır. Yəni bir hardansa gətirib, hardansa yetişdirməyiblər. Zavodun hazır kadrlarıdır. Yəni əgər bu bizdə nəsə rentabelini deyilsə, tutaq ki, ixtisar deyirlər. İxtisarın da maliyyə qanunları var. İxtisarın da hansı şəkildə aparılması var. Yəni ixtisar eləməyin qaydaları var. Burada körtəbii şəkildə insanları çıxartmaq olmaz. Ondan.